Thank you.
Devranını bağlayıp indiki zamanede Leyli Mecnun'a.
yaşıdır. Sevmeşti se sevmemek, subay qamal yaxşıdır. İndi məhəbbət deyil, qalan da göz yaşıdır. Sevmeşti se sevmemek, subay qamal yaxşıdır. Mənə bir şey ilə məhəbbət, gətir edir mən icarə. Bir günü keyfi kökümanın, amir gününü cədarə. Mənə bir şey ilə məhəbbət, gətir edir mən icarə. Bir günü keyfi kökümanın, amir gününü cədarə. Mənə bir şey ilə məhəbbət, gətir edir mən icarə. Bir günü keyfi kökümanın, amir gününü cədarə. Mənə bir şey ilə məhəbbət, gətir edir mən icarə. Bir günü keyfi kökümanın, amir gününü cədarə. Mənə bir şey ilə məhəbbət, gətir edir mən icarə. Здравствуйте, дорогие друзья! Вас приветствует Сабир Ахмедов. Эксклюзив специально для радио «Автолайф Азербайджан». А чего не могу понять? Перестал обо всем мечтать. Верю я только лишь одно. Друг без друга нам быть не суждено. Знаю.
Thank you.